Uşaqlar üçün kitablar çox olmalıdır. Müxtəlif mövzularda olmalıdır. Azərbaycanda var uşaqlar üçün illüstrasiyalı kitablar. Əksəriyyəti amma onların tərcümədir. Tərcümə olmağı əslində problem deyil. Yəni yaxşı kitablar Azərbaycan dilinə tərcümə olunmalıdır. Uşaqlar da bunu oxumalıdır. Bu normal bir şeydir. Sadəcə Azərbaycan kontekstini əks etdirən kitablar yoxdur demək olar ki. Çox az yazılır Azərbaycan dilində kitablar. Mən bir dəfə Neil Gaiman'ın İngilis fantasının intervyusunu oxuyuram. Orada danışır ki, deməli onu 2007-ci ildə Çinə kitab konfransına dəvət eləyirlər və orada təklif eləyirlər ki, o gənc Çin yazarlarına master klass versin. Məhz fantastika janrında yazmaq üçün. Və Neil Gaiman da bilirdi ki, Çində bundan öncə o vaxtadək fantastika qeyri-rəsmi olaraq qadağa olunurdu. Yəni o qədər də çap olunmurdu, o qədər də yəni Çin hökuməti tərəfindən dəstəklənmirdi. Və bu onu çox təəccübləndirir. Ona görə bu Neil Gaiman Çin rəsmilərindən soruşur ki, sizdə nə dəyişib ki, sizdə birdən-birə belə fantastika janrına həvəs yarandı? Və onlar deyirlər ki, baxın sizin əlinizdə iPhone var, sizin laptopunuz var da, sizin qulaqçıqlarınız var. Biz onların hamısını içində çox yaxşı keyfiyyətdə istehsal edirik. Amma onların heç birini biz icad etməmişik. Və biz bu haqda düşünməyə başladıq ki, biz nəyə görə icad edə bilmirik? Qədimdə Çin çox şey ixtira eləyibdi. Yəni onda yəqin saxlayırlar öz təxəyyüllərini, necəsə inkişaf etdirirdilər. Amma müasir zamanda bütün bu ixtiralar Amerikada baş verir. Və onlar düşünürlər ki, gedib bunu necəsə öyrənməlidirlər və deyir biz getdik Amazonun, Apple'ın, Microsoft'un ofisində görüşlər keçirdik və gördük ki, orada işləyənlərin əksəriyyəti uşaq vaxtı fantastika kitabları oxuyublar. Yəni bu bir tərəfdən fantastik kitablarda ixtiralar haqqında artıq danışılırdı. 19-cu əsrdə yazılmış kitablarda belə görüntülü danışmaq, kimsə uzaqdan uzağa danışmaq və s. kimi şeylər haqqında danışırdı da ümumiyyətlə də bu kitabları oxumaq insanların təxəyyülünü inkişaf etdirir uşaqlıqda və onlar ondan sonra fikirləşiblər ki, yəni biz bunu ölkəmizdə dəyişməliyik, biz də belə bir kitabların yazılmasına kömək eləməliyik öz ölkəmizdə. Yəni o fantastika kitablarına da çatmaq üçün uşaqlar uşaqlıqdan bu oxuma vərdişi inkişaf etməlidir. Onu da balaca kitablarla gəlmək mümkündür. Yəni birdən-birə heç kim böyük fantastika kitabı oxumur. Uşaqlar üçün kitablar çox olmalıdır. Müxtəlif mövzularda olmalıdır. Azərbaycanda var uşaqlar üçün illüstrasiyalı kitablar. Əksəriyyəti amma onların tərcümədir. Tərcümə olmağı əslində problem deyil. Yəni yaxşı kitablar Azərbaycan dilinə tərcümə olunmalıdır. Uşaqlar da bunu oxumalıdır. Bu normal bir şeydir. Sadəcə Azərbaycan kontekstini əks etdirən kitablar yoxdur demək olar ki. Çox az yazılır Azərbaycan dilində kitablar. Kontekstdən də əlavə bir başqa məsələ var. Məsələn, uşaqlar üçün kitablar olmalıdır ki, o kitablar uşaqları addım-ba-addım onların leksik bazasını artırır və inkişaf etdirməyə kömək edir. Məsələn, uşaqlar o kitabların vasitəsilə oxumağı öyrənirlər. Məsəl üçün, illüstrasiyalı kitabdır, birinci səviyyə kitab şəkillərdən ibarətdir və altında balaca sözlər var. Və sonra o birisi səviyyədəki kitabda bir cümlə var. Və sonra növbəti səviyyədə 2 cümlə var. Və belə-belə uşaq bir oturuma ümumiyyətlə bir kitabı oxuyub bitirir. Və get-gedə də leksik bazasını çoxaldır. Biz ingilisini də çox görmüşük elə kitablarda. Onu siz tərcümə eləyərək uşaqda Azərbaycan dilini inkişaf elətdirə bilmərsiniz. Bunu ancaq Azərbaycan dilində yazılaraq mümkündür. Çünki məsəl üçün də ingilis dilində belə bir şey var ki, uşağın first 100 words of kids-də, second 100 words of kids, uşağın ilk 100 sözü, ikinci 100 sözü və onun əsasında uşaqlar üçün kitablar tərtib olunur. Biz birinci götürdük, məsəl üçün onları tərcümə elədik.
Məlum oldu ki, bu sadəcə tərcümə ilə mümkün deyil. Azərbaycanda da belə bir araşdırma olmalıdır ki, Azərbaycan dilinin araşdırması və bunun da əsasında kitablar yazılmalıdır. Və uşaqlar bir kitabdan o biri kitaba keçə-keçə öz leksik bazalarını artırmalıdır. O kitablar ümumiyyətlə necə tərtib olunur da? Məsəl üçün, bir kitabda yeni sözlər əlavə olunur, elədir? Və ikinci kitabda həmin sözlər, birinci kitabda olan sözlər təkrar olunur və yeni sözlər əlavə olunur. Üçüncü kitabda həmin bu birinci və ikinci kitabda olan sözlər təkrar olunur, daha yeni sözlər əlavə olunur. Və uşaq hər dəfə bu sözləri təkrar eləyə-eləyə onları mənimsəyir. Bizdə bəzən belə çox olur ki, məsəl üçün Azərbaycan dili dərsliyində belə görmüşəm də, kitabı açırsan, sanki sən belə şkafı açırsan və üzərinə belə çoxlu paltar tökülür və sən bilmirsən bunları. Yəni o qədər söz olur və sözlər bəzən mən böyük üçün də çox ağır olur. Ona görə belə bir araşdırma olmalıdır ki, Azərbaycan dilində uşaq hansı sözlərdən başlamalıdır? 5 yaşında uşaqların leksik bazası nə olmalıdır? Yəni bu araşdırma olandan sonra bizə daha rahat olacaq. Amma yenə də biz bunu intuitiv, redaktorlarla falan işləyərək başlayırıq eləməyə. Yəni bu bizim bir hissə kitablarımızdır, bu haqda olacaq. Kontekstə gələndə isə, bəli, məsəl üçün Azərbaycanda quşlarla bağlı kitab yoxdur. Uşaqların biz məsəl üçün ətrafımızda olan quşları tanımırıq və yaxud ağaclarla bağlı. Böyüklər də əksəriyyətlə tanımır. Yəni böyüklər də tanımayan da bunu uşaqlara da öyrədə bilmirik. Və maraqlı, biz indi hazırlayırıq. 2 dənə quşlar haqqında kitab hazırlayırıq uşaqlara. Bir dənə də ağaclar haqqında. İndi 10 növbəti kitablarımız, yəni arasında var bu kitablar. Və maraqlısı odur ki, mən məsəl üçün bilmirdim ki, Azərbaycanda 410 növ quş var. Bura köçəri quşlar da aiddir və çox maraqlı quşlar var. Biz onları heç vaxt görməmişik. Biz indi həmən 410 haqqında kitab hazırlamayacağıq, amma bunu bölmüşük. Birinci kitabımız, məsəl üçün, uşaqlara çox maraqlı olan, bunu Zülfü Fərəcli konsepsiyasını təklif eləmişdik. Gəlin ən quşlardan eləyək. Məsəl üçün, ən sürətli quş Azərbaycanda, ən ağır uçan quş. Bizdə bir dovdaq quşu var, 22 kilo, o bizə qışlamağa gəlir. Və məsəl üçün, mən bilmirdim onun haqqında. Yəni uşaqlar bunun haqqında öyrənəcək. Maraqlı odur ki, biz bəzən ancaq tanıdığımız quşları görürük də ətrafda. Bir neçə dənə quş tanıyırıq. Sərçə, qarğa. Məsələn, mən elə bilirdim qarğaların yanında qışda qara quş görürsüz də. Mən elə bilirdim o qara qarğadır. Qara qarğa deyil, zağcadır. Bizdə qara qarğa yoxdur Azərbaycanda. Sən demə. Və qalanların isə ətrafımızdadır, amma biz onları görmürük. Mən onu hardan bildim? Biz oturub uşaqlarla bu kitabların konsepsiyasını hazırlayanda oturub şəkillərə baxırdıq. Və çoxlu şəkillərə baxandan sonra cürbəcür quşların, mən Bakıda bundan öncə görmədiyim quşları görməyə başladım. Bu çox maraqlıdır. Yəni təsəvvürünüzə gətirin ki, uşaqlar da bunu kitabda görür və sonra ağaclarda görməyə başlayır. Biz Abidin Abbasovla oturub ağaclar haqqında kitabın planını yazanda biz başladıq bir kitab, hansı ağacları, yəni birinci kitaba daxil eləyəcəyik bunu yazmağa, kollar, bitkilər və s. Və mən onları yazdıqca birdən-birə hiss elədim ki, mən ölkəmi daha çox sevməyə başlayıram. Çünki yəni bu insana qarşı da belədir də. Biz həm sevdiyimiz insanı daha çox öyrənməyə çalışırıq və öyrəndikcə də daha çox sevirik. Məncə bu ölkəyə də aiddir. Sən aid olduğun yeri bilmədən sevmək çox çətindir. Amma onu öyrəndikcə ki, bizdə Azərbaycanda falan ağaclar var, falan rayonlarda, məsəl üçün Lənkəranda relikt və endemik ağaclar var. Niyə məhz orada var? Mən bu haqqda yazacağıq misal üçün. Və bunu öyrəndikcə bunlar sanki başa düşürsən ki, bunlar sənə aiddir, sən də bura aidsən. Bu Azərbaycan hələ balacadır, sonra başa düşürsən ki, sən həm də bu dünyaya aidsən. Məncə bunun üçün çox vacibdir uşaqların yerli kontekstdə kitabları oxumağı. Biz hamımız böyüyüb müxtəlif peşələrə sahib oluruq, elədir və peşələrə qarşı sevgidə uşaq vaxtı keçirdiyin emosiyalarla çox əlaqəlidir. Və məsəl üçün bir çox insanların, alimlərin, bilməm, yazıçıların, siz onların bioqrafiyasını oxuyanda görürsüz ki, çox vaxt onlar danışırlar ki, uşaq vaxtı filan şey mənə belə təsir eləmişdi.
və o təsiri sonra böyük həyatına aparırlar. Mənə elə gəlir ki, indi Azərbaycanda təhsildə, indi deyəcəklər bu da təhsil eksperti çıxdı başımıza. Bu həyəcan əksikliyi var. Biz daha çox belə yönəlmişik məsəl üçün məntiqə. Mən demirəm bu lazım deyil də, amma Azərbaycanda uşaqlar çox yaxşı riyaziyyat, fizika biliyinə malikdir və bu çox vacibdir. Amma məncə maraq, həyəcan, məsələn uşaqların içində qığılcım yaratmaq və bu qığılcım üçün bu alov sönməsin deyənə onun ətrafında oksigen yaratmaq bu çatışmır. Bunu isə cürbəcür kitablarla eləmək mümkündür. Yəni çox fərqli mövzularda, yəni kosmosdan başlayaraq, yəni ağaclara qədər. Və bizim belə bir ambisiyamız var ki, biz belə bir kitabları, yəni yüzlərlə uşaqlar üçün kitabları eləyək və uşaqlar müxtəlif maraqlandığı mövzularda yəni kitab mağazalarından və yaxud məktəbdəki kitabxanadan kitab tapıb götürə bilsinlər. Mən niyə düşünürəm ki, biz özümüz kitablar yazmalıyıq? Bu çox önəmli məsələdir. Çünki əgər biz ancaq tərcümə eləyəcəksə, uşaqlar həmişə kitabların üzərində xarici müəlliflərin adını oxuyacaq. Və bu istər-istəməz şuuraltı belə bir fikrə gətirir ki, uşaqları biz kitab yaza bilmirik, biz kitab illüstrasiya eləyə bilmirik. Bunu ancaq xaricdə bacarırlar. Və bu uşaqların özlərinə də təsir edir. Çünki ola bilər ki, hansısa uşağın içində bir yazıcı böyüyür, bir illüstrator, rəssam böyüyür və s. Və mənə elə gəlir ki, o əgər orada Azərbaycanlı adı oxuyursa, onda demək ki, o özünə aid eləyə bilir bunu. Və misal üçün hətta biz düşünürük ki, kitabları çap eləyəndən sonra uşaqlar illüstratorlarla görüşə bilsin, yazıçılarla görüşə bilsin. Bu təmas da çox təsir eləyir uşaqlara.